gündəlik yığışıb 4400-500 dərəcə. Gündəlik 25 dərəcə yığılır bu. Hə. Bax, ona görə bizim yerdə az olduğuna görə verir. Bunu sabra baxdı, demişdə bu nəticələr batır əldə edirdim. Bizim iqlim şəraitimiz onların hamısının qurumuna görə. Mən o günləri taxıldaydım. Taxıldım ve bir şey eledi ki orayla buranın ikisi eğildi. Burada mesela şu hava istedi, orada biraz... Yok, 21 hektarı bu vəziyyətdə. Yox, mümkündür. Yoldaşlar, hər vaxtınız xeyir olsun. Biz Beyləqanın Qaradağlı kəndinin pambıq sahəsindəyik. Burada çox maraqlı bir mövzunu müzakirə edirik. Bir neçə dəfə bu müzakirəni aparmışıq. Ağ qızılın, pambığın xaricdən gətirilən sortun üstünlükləri nədir və yerli sortlarımızın üstünlükləri nədir? Belə bir sahədəyik, gənc deməli fermer Əjdərin sahəsində və Əjdərin sahəsində maraqlı bir eksperiment aparılıb. Deməli, texniki bitkilər və bitki mühafizə və texniki bitkilər institutunun elmi dəstəyi ilə, eyni zamanda da regionda yerləşən Beyləqan Regional Elm və İnnovasiya Mərkəzinin dəstəyi ilə taxıl biçinindən sonra sahədə yerli sort əkilib, 90 gün ərzində yerli sort öz məhsullarını göstərib. Və bu maraqlı bir təcrübədir. Gəlin bu təcrübənin detallar haqqında deməli məsələlər. Əjdər sahənin deməli gənc sahibkar. Əjdər neçə ildir pambıq əkirsiz? Demək olar ki, Sovet dövründən ayrılandan sonra 98-ci ildə əkmişik pambıq. Ondan bəri pambıq əkməmişik, ancaq taxılçılıqla məşğul olmuşuq. Yerli sortlar, taxıl sortları, xarici taxıl sortları gətirib əkmişik. Bu illərim qənaətə gəldi ki, pambıq əkək. Pambıq da elə bir məhsuldur ki, diqqət tələb eləyir. Ona yaxından diqqət, qayğı göstərmək tələb eləyir. Bu yüzdən də xarici sortlar var idi. Onlarla müqayisə elədik ki, bizə əsas odur ki, taxıldan sonra lazım idi bu pambıq sahəsini əkib, bu məhsulu əldə eləmək. Ona da heç bir xarici sortlar imkan vermirdi ki, bu vaxt baxımından gəlib çatdırmayacaqdı. O yüzden yani izahlı danışaq ki, xarici sortlar gec yetişir, yani əsas onların mənfi tərəfi var. Amma 150 günə yetişir. Gəncə Elmi Tədqiqat İnstitutunun yetişdirdiyi bir neçə sortlar var. Yəni sahəmiz 20 hektardır, başqa toxum sortları götürə bilmədik. 195 götürdük, bir də 160 sortları götürdük. Bugünlərim hal-hazırda gördüyünüz 195 pambıq sortunun yetişdirilir, yığımı aparılır, yüksək məhsuldarlıq var, yəni yüksək məhsuldarlıq 40-50 sentner nəzərdə tutulmasın, 22-25 sentner hal-hazırda olacaqdır. Bu da bizi qani eləyir. Taxıl əkmişik, taxıldan sonra pambıq sahəsi yetişdirmək çətin bir iş tələb eləyirdi. Mümkün deyildi. Arpadan sonra olurdu, amma taxıldan sonra mümkün deyildi. Amma göz qabağındadır məhsul, pambıq fakt ki, buradadır, yetişdirilib. 2 ton, 2 ton yarım hektara pambıq çıxacaq. Bu da bizi qani eləyir. Bunun rəsxodu da azdır. Obisi sortların çiğit dəyəri yüksəkdir. Bunlarınki aşağıdır. Bu da biz fermerlərə sərf eləyir ki, bu cür toxumları yetişdirək, inkişaf elətdirək. İnkişaf bu cür olur ki, biz... Belə deyim də, yəni biz insanlar bu cür fikrə formalaşmışıq da kütləvi əkin sisteminə. Hamı birdən keçsə kütləvi taxıl sisteminə pambıq sahəsi geridə qalır. Pambığa keçirsən, bu il görürsünüz taxıl qıtlığıdır. Pambığa keçirdi, taxıl çatışmamazlığı yarandı ölkədə. İndi amma taxıldan sonra növbəli əkin əkirsən, həm yerin qüvvətlənir, həm yerin minbütləşir, həm taxılı taxıl kimi götür istifadə elə, pambığı da pambıq kimi istifadə elə. Deməli, Əjdər, ən vacib məsələlərdən biri budur ki, bütün dünyada bu belədir. Vahid sahədən ildə 2 dəfə məhsul götürürlər, hətta 3 dəfə məhsul götürürlər. Bizim ən ciddi problemimiz odur ki, biz sahədən bir məhsul götürürük, ona görə də fermerlərimiz çox qazana bilmir. Amma texnoloji imkanlar, elmi təminat, torpaq iqlimi şəraitimiz imkan verir ki, biz sahədən ildə 2, bax sənin timsalında görsən, ildə 2 dəfə məhsul götürdün. Qazanc da yaxşı oldu, yoxsa? Bəli, qazanc da ki, şükür Allaha.
yaxşıdır. Yəni heç də böyük rasxodumuz olmayıbdı. Ümumilikdə 20 hektar sahədə 1900 manat ümumilikdə rasxodumuz olub. Yəni zavoddan götürmüşük. Elə sözü gəlmişsən, zavoddan söz düşmüşsən, zavod rəhbərliyinə də böyük təşəkkürümüzü bildirir ki, özləri də diqqət mərkəzində saxladılar, rayon rəhbəri diqqət mərkəzində saxladı ki, yəni bu nailiyyətdir, bu səni batırmaq yaxşı bir əlamət deyil. Nə qədər var gücümüz varsa, çalışaq ki, bunu ərsiyə gəlsin, inkişafı cəmata çatdırılsın, bu günləm də işçilər də yığır, bunun özü də bir xeyirdir, bir qazancdır. Şükür Allah, biz razıyıq bu məhsuldan. Bu toxumdan da razıyıq. Bu hansıydı? Gəncə? 195. 195. Gəncə 195-dir, əla sortdur. Bunu yetişdirənlər çox dəqiq yetişdirib. Dedikləri kimi də 90 günə yetişdi. Özləri də bu günə qədər maraqlandılar, gəldilər, iştirak elədilər. Yəni, bu günlərimdə yanımızdadılar. Bizləri tək qoymurlar, marifləndirdilər. Onların dediyi kimi nələr lazımdır, hamısından istifadə elədik. Bu gün də məhsulumuzu da şükür Allaha ki, rahatçılıqla yığırıq.